Bir neçə gündür ki, Ermənistanda saxlanılan 3 azərbaycanlı girovun 3 erməni əsri ilə dəyişdirilməsi məsələsi gündəmdədir. Ermənistanın Müdafiə Naziri vəzifəsini icra edən, eyni zamanda əsir itkin düşmüş girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının sədri David Tonoyanın Azərbaycan tərəfinin əsirlərin dəyişdirilməsinə dair təklifi barədə mətbuatdan oxuduğunu və rəsmi təklif almadığına dair açıqlamasından sonra iki ölkə qurumları arasında məsələnin müzakirəsinə dair görüşün anonsu verilib. Yaxın vaxtlarda Azərbaycanlı girovların ölkəyə qaytarılacağına dair ümidlər artıb. Ermənistanda saxlanılan Azərbaycanlı girov Dilqəm Əsgərovun ailəsi sonuncu dəfə ötən ilin sonlarında ondan məktub alıb. Bir ildən artıqdır ki, Dilqəm Əsgərovun necə olmasına dair ailə yalnız şifahi məlumatlandırılır. Beynəlxalq Müsqaz Komitəsinin əməkdaşlarına müraciət ünvanlamışam və onlar səhvlər olsun ki, bu keçən bir il ərzində eyni sözü bizə deyirlər ki, yəni atan özü məktub yazmaq istəmir, ancaq bizə şifahi məlumat verirlər. Onların bizə verdikləri şifahi məlumata əsasən, yəni atamın səhhəti normaldır, səhhətində heç bir problem yoxdur. Əsgərovlar ailəsi Azərbaycanda və Ermənistanda saxlanılan əsir və girovların dəyişdirilməsi barədə məlumatdan sonra illərdir görmədikləri ailə başçısına qovuşacağına böyük ümid bəsləyir. Azərbaycan dəfələrlə əsir və girovları dəyişdirmək təklifi ilə çıxış edib. Beynəlxalq Qızıl Xaç Komitəsi bu təklifin Ermənistan tərəfinə çatdırıldığını və saziş layihəsi üzərində müvafiq iş aparıldığını bildirib. Dağlıq Qarabağ münaqişəsi bölgəsində itkin düşmüş şəxslərin axtarışı, əsir girovların azad edilməsi üzrə beynəlxalq işçi qrupu Azərbaycan tərəfi ilə əlaqə saxlayaraq, noyabrın sonunda Tbilisidə hər iki ölkənin dövlət komissiyalarının görüşünün keçirilməsini planlaşdırdıqlarını və müzakirəyə çıxarılacaq mövzuları razılaşdırmaq istədiklərini deyiblər. Dəyişdirilməklə bağlı iclasın keçirilməsinə Azərbaycan tərəfi öz ilkin razılığını bildirib, lakin əsas şərt olaraq, yenə deyirəm, hamının hamıya prinsipi ilə Azərbaycan tərəfi bu toplantıda iştirak edəcəyini bildirib. Mən inanıram ki, beynəlxalq işçi qrupunun birgə iclası öz müsbət nəticəsini verəcək və bu ilin sonuna kimi azərbaycanlı girovlar Dilqəm Əsgərov, Şahbaz Quliyev və Elnur Hüseynzadə nəhayət ki, öz vətənlərinə, ailələrinə, sevdiklərinin yanına sağ-salamat qayıda biləcəklər. Ermənistanda hazırda siyasi vəziyyət gərgindir. Bu günlərdə əsir və girovlarla bağlı konkret hansısa qərarın verilməsi çətin görünsə də, Ermənistan tərəfinin heç olmasa bu məsələdə normal düşüncəli addım atacağını gözləyək. İnşallah yaxın müddətdə gözü yolda qalan əsir ailələrinin də üzü gülər.